5 aya yaxındır davam edən quraqlıq fermerlərin ovqatını təlx edib. Kənd təsərrüfatı bitkilərinin quraq hava nəticəsində yanıb məhv olması azmış kimi torpaqda yetərincə nəmliyin olmaması səbəbindən şumlama da ləngiyir. Lənkəranlı fermerlər deyir ki, belə bir vəziyyətdə heç bir traktor öz işini normal yerinə yetirə bilmir. İndi yerin şumlanmasını biz apara bilmirik. Yağış yoxdur. Torpaqda olan bütün sular çəkilib, torpaq elə olub ki, elə bir daş kimidir. Hansı bir traktoru da gətiririk, onu sürək, heç cür bu mümkün deyil. Torpağın sərt olması səbəbindən fermerlər məcburdur ki, daha çox traktor alsınlar. Bu da taxılın maya qiymətinə təsirsiz ötüşmür. Müsahibimiz deyir ki, belə vəziyyət çox davam edərsə, bu gələcəkdə məhsuldarlığın aşağı düşməsinə səbəb olacaq. Çünki hər bir agrotexniki tədbirin vaxtında görülməsi məhsulun çoxluğuna, məhsulun artmasına səbəb olur. Əgər hektardan 4 ton götürürsə, o 2 ton olur. Elə ola bilərdi ki, biz su olsaydı, onu bir yağış yağdıran aparatlar da bunu suvarandan sonra bunu sürərdi, o da mümkündür. Buna görə də indi fermerlərin ümidi yalnız yağışın yağmasına qalıb. Həsən yağış yağsa, biz bu sahada biz tağıl əkərik. Biz çalışmalıyıq ki, bundan sonra elə agrotexniki tədbirlər görək, kübrələmədən, ayrı-ayrı yaxşı demək, məhsuldar toxumlardan istifadə edib, bu nöqsanları, bu geriliyi biz aradan qaldıraq. Fermerlərin sözlərinə görə, torpaq şumlanmamışdan əvvəl bir sıra agrotexniki tədbirlər görüləcək. Toxum əllə səpildiyindən bir qədər normadan artıq, yəni 3 hektar sahə üçün 700 kiloqram toxum tədarük edilib, dərmanlar, gübrələr alınıb. Səda Kərimli, İmran İqbaloğlu, Lənkəran.